Xəbər verdiyimiz kimi ötən gün hərbiçilərimiz Akşin Bəbirov və Hüseyn Axındov Ermənistan əsirlikindən azad edilib. Akşin Bəbirov Az TV-yə əsirlikdə yaşadıklarından danışıb. O bildirib ki, ayağıma tok veriblər. İndi revmatizm var, amma normaldır. Şükür özümü idarə edə bilirəm. Qabırğalarımda da əzilmələr var. Bacardığımız qədər yaxşı olmağa çalışırıq. Azərbaycan Respublikası prezidenti, ali baş komandan İlham Əliyevə minnətdaram. Onun sayəsində biz bu gün evimizdəyik. Şükür edirəm. Bu sözləri reportun Sumqayıt bürosuna dekabrin 13-də Ermənistanda hərbi əsirlikdən azad edilən və bu gün ailəsinə qovuşan Hüseyn Axundov söylüyüb. Hərbi əsirlikdə olanda ilk olaraq vətənim, sonra isə anam üçün darıxırdım. Artıq vətənimdəyəm. Allah prezidentimizi qorusun deyə Hüseyn Axundov bildirib. O qeyd edib ki, hər zaman Azərbaycan dövlətinin arxasında tezliklə Azad olunacağım günü gözləyirdim. Hər zaman dövlətimizə arxalanmışam, bundan sonra da arxalanacam. Ali baş komandanımız var olsun. Biz qalıb ölkənin qalıb əsgəriyik. Harda olmağımızdan asılı olmayaraq hər zaman dövlətimizin adını uca tutmağa çalışırıq. Hüseyn Axundov əlavə edib, qeyd edir ki, dekabrın 13-də Azərbaycan-Ermənistan sərhəddinin Qazax rayonundan keçən hissəsində hərbi qulluqçuların qarşılıqlı şəkildə təhvil verilməsi həyata keçirilib. Təhvil vermə prosesində hər hansı insident baş vermədi. Yəni Azərbaycan tərəfində saxlanılan erməni hərbiçilərinin beynəlxalq Qızıl Xaç Komitəsi tərəfindən sağlamlıq durumları yoxlanılaraq qənaət bəxş hesab edildikdən sonra müvafiq razlaşmaya əsasən təhvir veriliblər.